Müvəqqəti işğaldakı Luqanskın Svatovski rayonunda Ukrayna hərbiçiləri Voronej vilayətindən səfərbər edilmiş işğalçı rusların bir batalyonunu tam məhv edib. Bu barədə Rusiyanın mətbuatı məlumat verib. Bildirilib ki, yüzlərlə işğalçı öldürülüb. Sağ qalan rus əskərlərinin dediyinə görə, səfərbər olunanlar 2079-cu hərbi hissədə təlim keçiblər. Batalyon komandiri əskərlərə söz verib ki, onları Statovo vilayətinə aparacaqlar və orada onlar ərazi müdafiəsi adlanan yerdə xidmət edəcəklər. Lakin noyabrın ikisinə keçən gecə bütün batalyon təmas xəttinə aparılıb. Komandirlərinin atıb qaçdığı heyətin 570 nəfərindən 29-u sağ qala bilib, 12 nəfər isə yaralanıb.